Hadisdə var ki, cəmaət görəcək ki, qiyamətdə Allah səbir edənlərə nə mükafat verir. Qiyamətdə ham əlini qaldırıb arzu edəcək ki, keş dünyada doğulandan ölənə qədər fasiləsiz qayçı ilə doğuryardılar, səbir edirdilər, buna razı olacaqlar. Səbrin mükafatını görəndə. Səbr nə qədər mükafatla layiq bir xüsusiyyətdir. Bunu görəndə indi deyir, ah bu nədir? pulsuzluqdur. Ağ ah, çəkirik, etiraz eləyirik. Səbrə mükafat görəndə mən demirəm ha ki, bir daha deyirəm, səbr azizli deyil ha ki, iqtisadi vəziyyəti düzəltməyəsən, yox bunlar hamısı üçün çalışmalısan, amma təqdir var. Bəzən sıxıntılar var həyatda. Onun mükafatını qiyamətdə görəndə deyirsən, keş tikət ki mənim ömrüm başlayandan axıracan doğruyardılar, dözərdim. Səbrin mükafatı bu ağrını unutdurur adamı. Görün nələr verəcək Allah, nə edəcək. Onda dünyadaykən hələ ora getməmiş ləzzət Allah səbrdən.